10 yanvar saat 6.32 saçmaza güclü nasıl yarım saatdir ki qar yağmağa başladı. Son illərin ən güclü qar yağı. Yarım saat ərzində yerlər bağ-bağ oldu. Bu cür davam eləsə səhəri 10 santimetrdən çox qar olacaq. Arabada çatmaya gedeyim indi biz. Açmaz şəhərin içiylə hərəkət edirik. Yollar artıq iz itir. Yəqin bir saatdan sonra ümumiyyətlə burada yoldan əsər alamət qalan deyil. Onun üçün də sürücülər ehtiyatlı olsun. Hələ ki şafta düşməyib tam. Şafta düşəndən sonra şək olacaq. Biz hazırda 8 sayılı məktəbin, Hüzra Hikmətinin yerləşdiyi küçəylə Hüzra Hikmətin istiqamətindən 8 sayılı məktəb istiqamətinə gedirik. Avtomobillərin arxası sürüşür. Dəhşət yağır. Bu maşınlar getmək istəmir. Məcbur edir ki, zoru keçək və təhlükə olur. Neçə ildir Xaçmaza belə qar yağdı. Çox maraqlıdır ki, bu il yağan qar əsasən məsələn, Qubada, Xınalıqda, Qırızda dəniz səviyyəsində 2000 metr yüksəkdə qar yox idi bu günəcə. 1 santimetrdə qar yox idi. Qubanın üzündə 20 santı qar var. Yəni daha çox dağətəyə əraziyə düşüb. İnşallah bu qar xeyir, bərəkətdir. Bol məhsul deməkdir. Amma eyni zamanda təhlükəni də nəzərə almaq lazımdır. Avtomobil sürənlər, ümumiyyətlə yola çıxanlar çox ehtiyatlı olsun. Çox ehtiyatlı olsun. Şöyle burada saxlayaq. Burada market. Söndür olur.